Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'il halaiqi ecmaîn ve ba'isil enbiya'i vel mursalin. Thumme salatu ve selamu ala seyyidina seyyidil evvelin vel ahirin Mevlana ve Mevlal alemin Ebil Kasim Muhammed ve ala alihi tayyibin tahirin el ma'sumin el muntecebin vel la'nud daimu ala e'adaihim ecma'in min el an ila yevmiddin. Allahümme salli ala Ca'far ibn Muhammedin s-sadiq خازن العلم الداعي إليك بالحق. Hoş gördük sizleri, çok değerli, aziz, mühterem, mümin, bazı kardeşlerim, sevimli Zehra TV izleyicileri. Bugün Şevval ayının 25'iydi. Vilayet güneşinin 6. nuru İmam Cəfər Sadiq əleyhissalatu vesselamın şehadet münasibetiyle önce başımızın tacı, gözümüzün nuru Veliyyül Əsr Hazreti İmam Zaman Ağa Əccəlallahu Fərəcəhü Şərifin huzuruna başsağlığı təsliyyət ərz edirik. Ve sonra siz azizlerime təsliyyət deyirəm. Allah İmam Sadiq əleyhissalatu vesselamın müsibətinə qəmgin olan, hüzünlü olan qəlbimizi İmam Zaman Ağanın zuhuru ilə şad eləsin. İmam Sadiq əleyhissalatu vesselam məktəbinə, Əhl-i Beyt əleyhissalamın hədəflərinə olan mərifətimizi Allah daha zəngin eləsin. Bicrə ki, eləyə bilək o mərifət sayəsində dünya və ahirət yolumuz ki, çırağban olsun, abad olsun. Allah Əhl-i Beyt əleyhissalamın dünyada ziyarət feyzini, şövqini və ahirətdə şəfaətini hər birimizə nəsib eləsin. Dəyərli izləyicilər, Hazreti İmam Sadiq əleyhissalatu vesselamın şehadeti ilə bağlı bu geceki söhbəti də istərdik. Yəni o məcrada, o xüsusda bu söhbəti davam etdirək. Çünki dünən axşam da, dünən ilk verilişimiz idi. İmam Sadiq əleyhissalamın şehadet gecəsinə təsadüf eləmişdi. Belə qərara gəldi ki, siz əzizlərin xidmətində bu iki gecəni məhz İmam Sadiq əleyhissalatu vesselamın şəhadətinə həsr eləyək. Bildiyimiz kimi, İmam Sadiq əleyhissalam hicrətin 148-ci ilində Şəvvəl ayında, bugünkü gündə Mədinə-i Münəvvərədə Əbbas xəlifələrindən olan zalim Mənsur Dəvaniqinin göstərişi ilə, zəhr ilə, üzüm vasitəsi ilə ki, imama zəhr yedizdirilib, imam şəhadət şərbətini içib, şəhadətə qovuşubdur. Həzrət İmam Sadiq əleyhissalamın ləqəblərinə dünənləri ki, qeyd elədik, işarə elədik və onların Peyğəmbər salavatullah tərəfindən ki, və onun adının da məhz Xatəmül Ənbiya Hazreti Peyğəmbər salavatullah tərəfindən verilməsi, o rivayəti oxuduq dünən. Hazretin atası İmam Baqir əleyhissalatu vesselam bildiyiniz kimi, anası Ummu Fərvə. Ummu Fərvə o xanımın künyəsi olubdur. Adı bəzi rivayətlərdə Fatimə, digər rivayətlərdə Qəribə, bu cürə qeyd olunur. Amma məşhur ki, o künyə ilə
çağırırlardı, Ümmü Ferva olubdur. Və çox kəramətli, alimə, təqva sahibi olan bir xanım kimi qeyd olunur ki, belə ki, Həzrət İmam Sadiq əleyhissalatu vesselama anasına xatir bəzən İbnül Kerimə, kəramətli bir xanımın oğlu deyə müraciət olunurdu. Əziz izləyicilər, əziz bazı qardaşlarım, bir neçə əhl-i xilaf, əhl-i sünnənin kitablarından ki, digər məzhəblərin, təriqətlərin böyük şəxsiyyətləri ki, sayılır. Onların İmam Sadiq əleyhissalatu vesselamın dövründə yaşamış və ondan sonra onların Həzrəti Sadiq əleyhissalam barəsində olan sözlərini ki, öz kitablarında, yazılarında ki, qeyd olunur. Onları istərdik səsləndirək. Əhməd ibn Muhammed Xəlkan İmam Sadiq əleyhissalatu vesselam haqqında belə deyir. Təkrar ərz edirik ki, bunların hamısı əhl-i sünnənin böyük, onların bəziləri hətta məzhəb imamlarından olan, məsələn, Maliki məzhəbinin imamı olan ki, Malik ibn Ənəs ki, onun sözündə inşallah səsləndirəcəyik. Ya Hənəfi məzhəbinin imamı olan ki, Əbu Hənifənin İmam Sadiq əleyhissalam barəsində fikirləri. Bəli, Əhməd ibn Muhammed bu cürə qeyd edir, bu cürə yad edir İmam Sadiq əleyhissalam barəsində soruşanda belə deyibdir, belə qeyd olunubdur. Cəfər ibn Muhammed əhədül əimmətil isna əşər. Cəfər ibn Muhammed şiələrin 12 imamından biridir. Kana min sadat-ı əhlil beyt. Əhl-i beyt seyidlərindən, ağalarından olubdur. Və luqqibəb-i sadiq. Ləqəbi də sadiq olubdur. Sadiq ləqəbləndirilibdir. Ona görə ki, lisidqihi fi məqalətihi. Danışıqlarında çox sadiq doğrusu olduğuna görə sadiq ləqəblənibdir. Və fəzluhu əşhərum min ən yüzkər. Və onun fəziləti, yəni İmam Sadiq əleyhissalamın fəziləti deyilənlərdən çox-çox üstündür, məşhurdur. İbn Həcər belə qeyd edir. Nəqələn nasu ənhu. İmam Sadiq əleyhissalam o şəxsiyyətdir ki, insanlar ondan bir çox elmlər nəql ediblər. Elə elmlər ki, bütün şəhərlərə yayılıbdır onun elmi. Və yaxud Həsən ibn Əli Vəşa, üzr istəyirəm. Həsən ibn Əli Vəşa belə qeyd edilir. Mən Kufə məscidinə gedirdim və orada bir çox alimlər gördüm. Bir çox fəqihlər gördüm. 900-ə qədər böyük alim, böyük şəxsiyyət, fəqihlər gördüm. Ədrəktu fi məscidil kufə tis əmiyə şeyxi. 900 şeyx, alim, fəqih mən orada gördüm. Və onların hamısı da kullun yəqul həddəsəni Cəfər ibn Muhammed. Onların hamısı da belə deyirdi ki, bəli, mənə bu sözü, bu hədisi Cəfər ibn Muhammed, yəni İmam Cəfər Sadiq əleyhissalam deyir. 900 şeyx, alim, nəhəng alimlər gördüm ki, hamısı İmam Sadiq əleyhissalatu vesselamdan öyrəndiklərini, eşitdiklərini nəql eləyirdi. Əmr ibn Əbil Miqdam yenə qeyd edir ki, bunların bir çoxları əhl-i sünnənin
ki böyük sayılan şəxsiyyətləri olubdur. Kuntu izan nəzərtu ila Cəfər ibn Muhammed əlimtu ennehum min sülalətin nəbiyyin. İmam Cəfər-i Sadiq əleyhissalam elə bir şəxsiyyətdir ki, mən ona baxanda mən bildim ki, bu adi bir insan deyil, peyğəmbərlər sülaləsindən olan bir şəxsiyyətdir. Və yaxud Malik ibn Ənəs, Maliki məzhəbinin imamı olan Malik ibn Ənəs bu cürə deyir. Ma rəət aynun və la səmiət uzunun və la xətirə ələ qəlbin bəşər əfzələ min Cəfər ibn Muhammed ilmən və ibadətən və vərəən. Həm ilm baxımından, həm ibadət baxımından, həm vərə, təqva, zahidlik baxımından nə bir göz görməyib, nə də bir qulaq eşitməyib, nə də bir qəlb duymayıb ki, bir şəxsi ki, o şəxs İmam Sadiq əleyhissalamdan üstün olsun. Yəni, İmam Cəfər Sadiq əleyhissalatu vəssalam kimi həm elmdə, həm ibadətdə, həm vərə, təqva, pəhlizkarlıqda ondan üstün bir şəxs görülməyib və eşidilməyib. Əbu Hənifə ki, o İmam-ı Əzəm adlandırılan ki, Hənəfi məzhəbinin ki, imamı olan Əbu Hənifə Nöman ibn-i Sabit Ma rəəytu əfqəhə min Cəfər ibn-i Muhammed aleyhisselam. Mən Cəfər ibn-i Muhammeddən üstün fəqih, fəqihtər ilahi əhkamı bilən, Allah hökmlərini bilən bir şəxs mən görmədim. Bəli, Əhl-i Beyt əleyhissalatu vesselamın, cümlədən İmam Sadiq əleyhissalatu vesselamın fəziləti o qədər çoxdur ki, onları saymaqla sayıb qurtarmaq mümkün deyildir. Əziz mümin bacı qardaşlarım, bəli, Həzrət İmam Sadiq əleyhissalatu vesselamdan təbərrükən olaraq mən bir hədisi istərdim bu gecə səsləndirəm huzurunuza. Həzrət İmam Sadiq əleyhissalamdan soruşdular, Yəbnə Rəsulillah, əlama zabbənəyti əmrək, ey Peyğəmbər övladı, ey imam, sən işlərini nəyin üzərində bina edirsən? Bizim sözlə desək, yəni sənin həyat proqramın, həyat bərnamən nəyin üzərindədir? Əsasən, hansı işlərin üzərində sən öz bütün işlərini, göstərişlərini sən bina eləyirsən? Sənin amalın nədir? Həzrət buyurdu ki, Ələ ərbəəti əşyain, dörd şey üzərində mən bütün göstərişlərimi, işlərimi mən bərpa eləyirəm. Biri budur ki, Əlimtü ənnə əməli la yəməluhu qeyri fəstəhəttü. Mən bildim ki, mənim əməlimi məndən başqa heç kəs görməyəcək. O şəxslər, o işlər ki, özü istəyəm, Allah vacib buyurubdur, onları ki, etməliyəm. Allah fərz vacib buyurubdur ki, əzizlərim, onları gərək biz özümüz icra eləyək. Başqasının öhdəsinə, övladın, dostun, qohumun, əqrabanın öhdəsinə saxlamayaq. Onları mütləq gərək özümüz əncam eləyə, yerinə yetirək. Çün Qur'an-ı Kerimə baxsaq, Allah qiyamət səhnələrin insanın dünyadan sonraki aqibətini, vəziyyətini bizə başa salanda insanlar hətta belə deyərlər ki, Allah, əgər əzəli təxirə salsaydın, lov əxərtəni, Qur'an ayəsidir ki, əgər Allah məni təxirə salsaydın, biraz da gec öldürsəydin, imkan versəydin ki, mən və əssəddək, mən sədəqə verərdim, sənin buyurduqlarını yerinə yetirərdim, sədaqətli olardım, doğru işlər görərdim və salih kişilərdən, yaxşı insanlardan, bəndələrdən olardım. Amma Allah möhləti vermişdi.
Bəli, İmam Sadiq əleyhissalatu vesselam. Şimdi ben bildim ki benim işlerimi benden başka heç kəs görməyəcək. Odur ki ben çalıştım, cəhd elədim ki öz işlerimi özüm görüm. Bu bir. İkincisi budur ki ve alimtu ennallaha muttali'un aleyye fastahyaytu. Ben bildim ki bəli Allah menden haberdardır. Ne desem, harda olsam, ne danışsam Allah görür, bilir, eşidir. Odur ki Allah'tan haya eledim. Heç zaman Allah'ı unutmadım ve bilirim ki Allah beni görür, menden haberdardır. Her bütün vaziyetlerimi görür. Odur ki ben Allah'tan haya ettim. Ki, o rivayetlerde var. Sual olunur Peygamber salavatullah'dan ki nekir münkerden qabaq insan dünyasını dəyişəndə qəbr evində insanı ziyaret edən ilk mələk Hazret buyurdu ki bəli vardır ismihu Ruman. Ruman adında bir mələkdir gələr daxil olar və insana deyər ki ey insan uqtub ma əmiltə min hasenat ve seyyiat. Ne yaxşı işler görmüşsən, ne pis işler görmüşsən, yaz olar. Deyər ki, neye yazım, ben neyle yazım? Leysa ma'i sahifetun bela qalamun ve la midad. Ne mürekkeb yok, ne qalam yok, ne kağız yok. Belki melek deyər ki, kefenuke sahifetuk. Kefenin senin sahifen, varağın, barmağın, qalamın, ağzıbın suyu, riguke midaduk. Ağzıbın suyu senin mürekkebin. Bəli, insan yaxşı əməlləri yazarıq, qeyd eləyər. Amma pis əməllərimizi yazmarıq. Çəkinərik, həya eləyərik. Bən mələk qeyzlə, qəzəblə deyər ki, ya xati, ey xətəkar, o işlərin özünü dünyada icra eləyəndə, o pis əməlləri, utanc gətirən əməlləri eləyəndə Allahdan xəcalət çəkmədin, utanmadın. Amma indi adını yazmağa belə utanırsan, xəcalət çəkirsən, yaz, əmr eləyər, göstəriş verər. Bəli, insan öz əli ilə bütün işlərini yazar. Bəli, İmam Sadiq əleyhissalatu vesselam vurur ki, ikinci budur ki, mənim bərnaməm, bütün işlərimin özünü bildim ki Allah beni görür, haberdardır, odur ki ben her zaman Allah'tan haya eledim. Ve alimtu enne rizqi la ya'kuluhu gayri. Biri de budur ki ben bildim, benim ruzumu menden başka hiç kəs yemeyecekti. Allah bana ayıran ruzunu ben çalışsam onu Allah bana nasip edecek. Menden başkasında kismet olmayacak, olur ki arxain oldum. Cezebeze elemedim. Birçok insanlar ki bir para ruzudan ötürü cürəbə-cürə vəziyyətlər, hallar alırlar ki, bütün işlerini, vacibi işleri, Allah buyuran vacibi işleri təxirə salırlar ki, bəhanə getirirlər ki, ruzidən ötəri Allah təqsim eləyən ruzini, əlbəttə ki, Allah mənə yetirəcəkdir. İmam Sadiq eləsəm ki, mən arxain oldum ki, bildim, mənim ruzimi məndən başqası yemeyəcəkdir. Və əlimtə ənnə afirə əmri əl-mağd. Bildim ki, benim bütün işlerim, kim olursa olam, hansı əməl sahibi oluramsa olam, nəhayət ki, nəhayət axırda öləcəyəm. Axırda ölüm vardı. Bunu bildim, odur ki, ölümə görə, ahirətimə görə tədarik gördüm. Hazreti İmam Sadiq əleyhissalatu vesselamdan olan bu mübarək hədis idi ki, təbərrükən siz əziz izləyicilərin, mümin bazı kardeşlerimin huzurunda seslendirdim. Hazretin şehadet gününde azizlerim İmam Sadiq aleyhissalatu vesselam ərz elədi ki Mənsur Dəvanigi ki Abbasi xəlifəsi olan o zalimin göstərişiyle dəfələrlə imama ki əziyyətlər verilib. Hətta bir dəfə Mədinənin valisinə göstəriş veribdi ki İmam Sadiq aleyhissalamın evini yandırsın. Hazretin evini yandırıbdı. İmam çölə çıxaraq Ənəbni İbrahim Xəlilillah, mən İbrahim Xəlilullahın oğluyam, onun nəslindənəm ki, işarə edirdi ki, böyük cəddi olan Həzrəti İbrahim ələ nəbiyyinə və alihi və aleyhissalam, İbrahim Peyğəmbəri də bir zaman ki, Allah düşmənləri, bəlkə Nəmrud o da atmışdı. Bəli, Həzrəti İmam Sadiq əleyhissalatu vəssalamı dəfələrlə Mənsur öldürmək istəyibdi, olmazın hörmətsizliklər. Belə ki, məmurun, əskərin göndərib, gecənin bir vaxtı imamı evindən çıxartdırıb, əmmaməsin geyməyə,
əbasın, qəbasın geyməyə imkan verməyib. Üzüstən bizim sözlə evdə geyiləndi, öz ibarəmizdən desək, ev paltarı, alt paltarı ilə ki, İmam Sadiq əleyhissalatu vesselamı əsgər qabağına salıb, əmmaməsiz götürüb gəlibdir ki, Mənsurun huzuruna, ki, Mənsur imamla çox qaba, çox kobud davranıbdır. Və nəhayət ki, Hazreti İmam Sadiq əleyhissalatu vesselamı zəhrlə ki, şəhid etdilər. İmam ömrünün axır günlərindəki zəhrin təsirindən o qədər zəifləmişdi, ağrılamışdı ki, bir gün Həzrətin əshabından biri baxdı imama ağladı, hönkürərək ağladı. Həzrət soruşdu, nəyə ağlayırsan? Dedi, yəbnə Rəsulullah, sənin bu vəziyyəti və ağlayıram ki, gözümün qabağında bu cürə ərimisən, şam kimi ərimisən. Həzrət buyurdu ki, and ola Allahı ki, mömini qətə-qətə doğrasalar belə onun üçün xeyirlidir dünyada. Ki, yəni gördüyüm bu vəziyyət ki var, mənə qarşı olunur, müminə qarşı olunan ki, bütün o zülümlər ki var, onun ahirəti üçün bu əziyyətlər ki görürsəm, mən çəkirəm Allah düşmənləri tərəfindən ki, mənə bu sədəmə yetişibdir ki, bunların hamısı fizatillah, Allaha görə bunların hamısı mənə xoşdur. Allahın verir qüzzəti cəlalına, Həzrəti İmam Sadiq əleyhissalatu vəssalamın ehtiramına, Allah Teala Əhl-i Beyt əleyhissalamın yolunda bizləri sabit qədəm eləsin. Hazreti İmam Sadiq əleyhissalam məktəbinə olan mərifətimizi Allah Teala daha da nurani eləsin. Ki Allah dünyada Əhl-i Beyt əleyhissalamın ziyarət feyzini, ahirətdə şəfaətini hər birimizə siz əziz dəyərli mömin bazı qardaşlarıma Allah nəsib eləsin. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Ya Əli Mədəd.